Vaxtınız xeyir əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, hər birinizi İksal İnternet Televiziyasının efirində xoş gördük. Efirdə siyasi baxış verilişidir. Əziz tamaşaçılar, oktyabrın 15-də şanlı tariximizin ən böyük şəxsiyyətlərindən biri, qalib sərkərdə İlham Əliyev Azərbaycan xalqına növbəti dəfə qələbə sevincini yaşatdı. Əzəli və əbədi torpaqlarımızda Xankəndində, Xocalıda, Xocavənddə, Ağdərədə, Əsgəranda şanlı bayrağımızı ucaltdı və bir daha bütün dünyaya sübut etdi ki, Azərbaycan xalqı güclü xalqdır, Azərbaycan xalqı yenilməz xalqdır və öz torpaqlarının sahibidir. Bugün təəssüratlarını bizimlə bölüşməsi üçün studiyamıza qonaq dəvət etmişik. Qonağımız Milli Məclisin deputatı Ceyhun Məmmədovdur. Ceyhun müəllim, hoş gəlmişsiniz, hoş gördük sizi studiyamızda. Ceyhun müəllim, həqiqətən də bugün tarixi günlərdən birini yaşayırıq, qürur verici günlərimizi yaşayırıq və cənab prezidentin liderliyi altında bizim ərazi bütövlüyümüz bərpa olunub, suverenliyimiz təmin olunubdur. İşğaldan azad olunmuş torpaqlarımızda bizim şanlı bayrağımız ucalıbdır və bugün biz sizi, bütün Azərbaycan xalqını təbrik edirik. Həqiqətən də hər birimizin qəlbi qürur hissi ilə dolur. İstərdik sizin də fikirlərinizi öyrənək, sizin də təəssüratlarınızı öyrənək. Çox sağ olun. Mən də həm sizi, həm bizi izləyən, dinləyən tamaşaçılarımızı təbrik edirəm. Həqiqətən çox möhtəşəm bir günləri yaşayırıq. Çox qürurlu hisslərdir, çox möhtəşəm hisslərdir. Biz hər birimiz 30 ilə yaxın bir müddətdə bugünü gözləyirdik. Əslində, bugünə kimi biz çox ağır bir dövrdən, ağır bir mərhələdən keçirdik. 90-cı illərin əvvəllərində Azərbaycan çox ağır bir durumda idi. Bir tərəfdən torpaqlarımız işğal olunur, digər tərəfdən vətəndaş müharibəsi və Ulu Öndər Heydəliyev hakimiyyətə gəldi və beləliklə Azərbaycan yeni bir mərhələyə qədəm qoydu. Sonrakı dövrdə cənab prezident bu siyasəti böyük uzaq görənliklə və müdrikliklə davam etdirdi və bugün biz torpaqlarımızı azad etdik. Əlbəttə, indi bu reallıqdır ki, biz haradasa inanırdıq. Amma bu formada qələbəyə nail olacağımıza biz tam inanmırdıq. Yəni, biz bütün şər yuvalarını, ocaqlarını məhv etdik. Yəni, dünən cənab prezidentin qarşısında durduğu o abkomun binası vaxtı ilə Azərbaycan əleyhinə planların, qətillərin, faciələrin planlarının cızıldığı bir məkan idi. Yəni, bugün biz son 200 ildə Sovet dövründə nəzarət edə bilmədiyimiz ərazilərə nəzarət edirik. Yəni, bugün biz bu 200 il ərzində bizim torpaqlarımızda yerləşdirilən, bizim yüksək qonaqpərvərlik göstərdiyimiz, öz çörəyimizi, evimizi verdiyimiz ermənilərin təxribatı ilə, düşmənçiliyi ilə üz-üzə idik. Artıq biz buna son qoymuşuq, bu torpaqları azad etmişik və son 200 ildə biz torpaq itirmədik. Bilirsiniz, əslində ermənilər zamanında Xankəndindən, ümumiyyətlə bu ərazilərdən əvvəl İrəvanı aldılar. Təəssüf ki, Sovet dövründə bizim bəzi ərazilərimiz onlara verildi və onların böyük bir dəstəyi vardı. Onlar inanırdılar ki, onlar yavaş-yavaş bütün Azərbaycanı işğal edə biləcəklər və böyük Ermənistan xülyasının arzusunu gerçəyə çevirə biləcəklər. Amma onlar düşünmürdülər ki, onların qarşısında Prezident İlham Əliyev kimi qətiyyətli, prinsipial bir siyasətçi var. Və dünənki hadisədə göstərdi, dünən cənab prezident özü də qeyd etdi ki, artıq 2003-cü ildə prezident seçilərkən cənab prezident özü-özünə bu vədi vermişdi. Və sizin də qeyd etdiyiniz kimi planlaşdırmışdı ki, hansı müddətdə bu işlər görüləcək. Bilirsiniz, bu işlər elə bir zamanda həyata keçirildi ki, bütün bu işlər hiss olunur ki, burada bir zərgər dəqiqliyi var. Yəni, biz 10 il bundan əvvəldə müharibə edə bilərdik, 5 il əvvəldə edə bilərdik, amma biz o tarixi məqamı gözlədik. O məqamı gözlədik ki, biz müharibə edib torpaqlarımızı geri qaytara biləcəyik. Biz, cənab prezidentin qeyd etdiyi kimi, 2020-ci ildə ən çox bu sualla rastlaşırdıq. Xankəndin nə oldu, nə vaxt girəcəyik onu? Amma onun da bir zamanı vardı və proseslər onu göstərdi ki, həqiqətən də cənab prezident nəyi, necə, nə zaman etməyi çox yaxşı bilir və bugün artıq həqiqətən də biz bax o sevincli, qürurlu günləri yaşayırıq. Qürurumuz bərpa olunubdur.
Alnımızdaki ləkə götürülübdü. Bizə yuxarıdan aşağı baxılırdı. Bizə deyilirdi ki, siz məğlub xalqsınız. Mən dəfələrlə görüşdə, xaricdə, səfərdə olanda bizə suallar verirdilər ki, məsələn, siz 10 milyonsunuz, onlar 3 milyondur. Necə olur ki, siz torpaqlarınızı azad edə bilmirsiniz? Biz deyirdik, burada onların havadarları var, dəstəkçiləri var. Bu sırf bizdən asılı deyil, amma bu görünürdü ki, qarşı tərəf üçün tam aydın təsəvvür olmurdu. Amma bütün dünya artıq Azərbaycana qibtə edir, həsəd aparır. Biz keçmiş MDB məkanında, ümumiyyətlə dünyada mümkün olmayan işlərdən birini həyata keçmiş. Yəni bu düşmənçiliyə, bu şovinizmə, özlə bilirsiniz, indi kim nə deyir desin, ermənilər çox döyüşdülər, ermənilər çox hazırlıqlıydılar, ermənilərin çox böyük dəstəyi vardı. Amma biz buna baxmayaraq onların belini qırdıq, biz torpaqlarımızı azad etdik və bugün biz Xankəndindik, Xocalıdıyıq. Bugün Xocalıda, Şuşada, Kəlbəcərdə, Cəbrəldə və digər rayonlarda vaxtı ilə ermənilərin vəhşiliyi nəticəsində dünyasını dəyişmiş insanların da ruhu şaddır. Onlar da bugün sevinirlər. Dünən Cənab Prezident bu məsələni qeyd etdi. Çox şükür bu günlərə və əlbəttə ki, bizi qarşıda hələ daha böyük işlər gözləyir və biz əminik ki, Cənab Prezidentin rəhbərliyi ilə biz bütün hədəf və məqsədlərimizə nail ola biləcək. Yeri gəlmişkən, Azərbaycan gündəmi bugün dünya mediasında bilirsiniz ki, çox geniş səsləndirilir, nüfuzlu kütləvi informasiya vasitələrində. Cəmil müəllim, hər dəfə Cənab Prezident çıxış edəndə dünya ictimaiyyətinə ismarıcılarını ünvanlayır, ümumiyyətlə düşmənə, istər havadarlarına lazım olan mesajlarını göndərir və biz bu dəfə də dərin və geniş məzmunlu bir çıxışın şahidi olduq. Bu dəfə də biz mesajları dinlədik, eşitdik. Yəni, istər düşmənə, istər onun havadarlarına. Bununla bağlı siz nə söyləyə bilərsiniz? Bu dəfə mesajlar nədən ibarət oldu, nələr oldu? Burada çox vacib mesajlar vardı, amma mən hesab edirəm, Cənab Prezident bir sıra həqiqətləri açıq dedi, amma bəzi məsələlərin isə ümumi mesajını verdi. Amma düşünürəm, burada ən önəmli məsələlərdən biri Fransa ilə bağlı məsələ idi. Yəni, hələ o dövrdə Fransa mətbuatında bir yazının nəşri ilə başlayan proses və bugün Fransanın Ermənistana göstərdiyi dəstək bölgəmizi qarışdırmaq cəhdi onu göstərir ki, bu xülya, bu iddialar, bu arzular təkcə Ermənistanın deyil. Burada hətta bir mənalı olaraq qərb ölkələrinin, xüsusilə də Fransanın böyük rolu var idi. Yəni, bugün əslində Fransanın bu qədər narahat olmasının səbəblərindən biri də Ermənistan qədər onun da arzularının puç olmasıdır, onun da xəyallarının puç olmasıdır. Çünki Fransada olan erməni diasporu, erməni sevərlər, Fransada hakimiyyətdə təmsil olunan, Fransa senatında təmsil olunanlar, ermənilər, ermənilərdən qidalananlar, pul alanlar, onlar da bugün çox məyusdular və bu onu göstərirdi ki, həqiqətən də burada böyük bir oyundan söhbət gedir və bilirsiniz, bu bizə qarşı haqsızlığın, ədalətsizliyin miqyası o dərəcədə böyükdür ki, baxın, biz bütün dünya ilə mübarizə aparırdıq. Yəni, bütün dünya söhbət yəni beynəlxalq təşkilatlardan, ATƏT-dən, Fransadan və bir sıra dövlətlərdən gedir, bizə deyirdilər ki, siz müharibə edə bilməzsiniz, biz sizə müharibəyə imkan verməyəcəyik. Siz yaxşı olar, gedin bu torpaqların işğalı ilə barışın. Yəni, ermənilər təsadüfən demirdilər, gəlib Bakıda çay içəcəyik, bayaqda dedik. Onlara deyirdilər ki, biz sizə dəstək olacaq, biz sizə kömək olacaq, biz sizə silah verəcəyik və siz bütün məqsədlərinizə nail olacaqsınız. Və burada, əlbəttə, Cənab Prezidentin Ermənistanla bərabər Fransa, Ermənistanın digər havadarlarına da mesaj var idi. Ermənilərin burada dövlət qurmasını dəstəkləyən, onlara burada şərait yaradan, onlara dövlət quran, onlara dəstək verən, onlara yardımlar edən dövlətlərə də mesaj var idi ki, baxın, Azərbaycanın mövqeyi prinsipialdır, qətiyyətlidir.
biz bütün hədəflərimizə, bütün məqsədlərimizə nail olacağıq və sizin heç bir təxribatdan, sizin heç bir təzyiq cəhdinizdən biz qorxmuruq. Çünki həm də beynəlxalq hüquq bizim yanımızdadır. Yəni biz əməllərimizi, biz işimizi beynəlxalq hüquqa əsasən qururuq və ona görə də yəni bugün heç bir dövlət onun ərazisində separatizmin baş qaldırmasına icazə verə bilməz. Yəni bu kimi hallar baş versə Fransada, hansısa dövlətdə ən qətiyyətli formada, ən sərt formada. Amma biz bugünə kimi nədən danışırdıq? Reinteqrasiyada. Bəli. Çox təəssüf. Onlar bədbəxt millətdirlər. Bu qədər onların bizə qarşı elədiklərinə baxmayaraq, biz deyirdik, gəlin bir yerdə yaşayaq. Reinteqrasiyalı. İstəmədilər, özlərini elədilər. Və indi də cəzasını özləri çəkilir. Sizin də diqqətə çatdırdığınız kimi, həqiqətən Fransa, xüsusilə də ərazi bütövlüyümüz, suverenliyimiz təmin olunduqdan sonra bölgəni gərginliyə sürükləməkdə özünü bir prioritet siyasətə çevrilmişdi. Eyni zamanda Avropa Birliyi parlamentində Azərbaycana qarşı bəyanatlar səsində. Amma cənab prezidentin sonuncu çıxışı, bayrağımızın ucalması, yəni bu o deməkdir ki, yəni qəbul olunan bu sənədlərin heç birinin, belə deyək ki, mahiyyəti, önəmi yoxdur. Bəli, önəmi yoxdur, amma biz onu bilməliyik ki, bu reallıqdır. Bilirsiniz, bəzən biz bu reallıqları deyəndə insanlarımızın bir qismi narahat olur. Bəli. Baxın, bir müddət bundan əvvəl Ermənistan çox aparıcı bir saytında, Telegram kanalında bir yazı getdi. O vaxt ki, biz artıq Xankəndinə girdik. 20 il sonra, 30 il sonra, 100 il sonra, 1000 il sonra Qarabağa qayıtmaq hər bir erməninin vəzifəsidir. Yəni, bugün biz desək ki, Ermənistan bu cəhdlərdən əl çəkdi, çəkməyəcək. Desək ki, Fransa sakitləşəcək, yox. Ola bilər, biraz azalsın. Biz sadəcə informasiya müharibəsində uduzmamaq üçün çalışmalıyıq, qələbəmizi möhkəmləndirməliyik və digər dövlətlərlə də əməkdaşlığımızı daha da sıxlaşdırmalıyıq. Və bugün əslində o qətnamə qəbul olundu, bəyanat verildi. Yenə də biz gəlirik, yəni biz öz torpaqlarımızdıyıq. Beynəlxalq hüquqa əsasən Qarabağ bizimdir. Və kimsə bizim əleyhimizə qeyri-qanuni nə isə çıxara bilər, amma onun tətbiqi qeyri-mümkündür. Digər bir məsələ isə əslində biz bu dövrdə vaxtı ilə ideallaşdırdığımız bu beynəlxalq təşkilatların nə qədər mənəviyyatsız, ləyaqətsiz, ədalətsiz, əxlaqsız olduğunu növbət dəfə şahid oldu. Bax, yəni bizim ola-ola torpaqlar, beynəlxalq hüquq bizim yanımızda ola-ola bizim əleyhimizə sənədlər çıxarırlar. Necə olur Ukrayna məsələsində tamam fərqli bir mövqə Ukrayna dəstəklənir separatizmə qarşı. Amma bizdə isə separatçılar bizə qarşı dəstəklənir. Bu iki üzlülük, ikili standart deyir. Bəs nədir? Bunun adı nədir? Buna biz nə deyə bilərik? Və eyni zamanda digər məsələləri də biz həmin qaydada deyə bilərik ki, bunlar onların nə qədər riyakar olduğunu göstərir və bu riyakarlıq bugün Türk dünyasına, müsəlman dünyasına qarşı var. Tarixən də olub, gələcəkdə də olacaq. Amma biz ona baxmadan yolumuza davam edirik və davam da edəcəyik. Cəymən, bax, siz söylədiniz ki, biz yolumuza davam edəcəyik və biz bugünə qədər həqiqətən də Ermənistana belə deyək ki, humanizm nümayiş eləmişik, yəni ki, hər zaman onlara yol göstərmişik, amma təəssüflər olsun ki, heç vaxt qəbul etməyiblər və nəticəni, sonda nəticəni görüblər. Yəni, biz bugündən sonra da onlardan konstruktiv mövqe görə bilməyəcəyik sizcə? Onun üçün Ermənistanda təhsil, tərbiyə, ideoloji sistem dəyişməlidir. Yəni, bugün bu problemin kökündə o durur ki, ermənilər kiçik yaşlarından öz övladlarına məktəbdə, bağçada, ali məktəbdə, hər yerdə Azərbaycan və Türkiyə düşmənçiliyini təbliğ edirlər. Hətta siz təsəvvür edin ki, bunun şahidi olan insanlar mənə bunu deyiblər, onlar öz uşaqlarını türklərlə qorxudurlar. Uşaq özün pis aparanda deyirlər ki, bax, türk gələcək ya. Uşaq qorxur ondan. Yəni, bunlar o dərəcədə bu ideologiya ilə zəhərlənib bilər ki,
hesab edirəm, onlar bu xəstəlikdən yaxın vaxtda sağalmayacaqlar. Əslində, mən düşünürəm ki, yəni indi bəyanatlar verirlər, onlar bu cür axmaq addımlarla daha çox itirdilər. Daha çox öz sonlarını. Əlbəttə ki, yəni onlar özlərini adam balası kimi aparsalar, normal aparsalar, bizlə, yəni baxın, son 10 günə kimi, 15 günə kimi biz sizlə nəyi müzakirə edirdik? Reinteqrasiyanı. Gəlin, birgə yaşayaq, birgə. Onlar isə bizə nə deyirdilər? Deyirlər ki, sizin çörək bizə lazımdır. Acından əgər ölürsə bu millət və buna çörək verilirsə, bu niyə deyir ki, mənə Türkün çörəyi lazımdır? Ona görə də hələ ki görsənmir, bu bəlkə də yeni nəsillər gələ, vaxt keçə, amma mən artıq bu qənaət deyəm ki, bu millət sağalmayacaq. Çünki bunların kilsəsi də, bunların siyasi partiyaları da bu ideologiya üzərində qurulubdur və onlar hansısa bir yeni ideologiya tapıb, onun üzərində ayaqda dura bilmirlər. Baxın, müharibəyə kim çağırış edir? Kilsə. Müharibəyə kim çağırış edir? Siyasi partiyalar. Və ona görə də bunu zaman lazımdır. Amma artıq hazırki situasiyada deyir o sirkə nə qədər tünd olsa özü üçün ziyandır. Və bugün biz bunu gördük ki, onların o dərəcədə bizə qarşı düşmənçiliyi öz başlarında çatdadır. Yəni, reinteqrasiya olsaydı onlarla bizlə bir yerdə bu proses gedəcəkdi. Azərbaycan onlara hər bir vədi verirdi. İndi isə artıq məsələ bitibdi. İndi isə onlar geçsinlər, yaşasınlar və anlasınlar ki, nə qədər böyük bir səhvə yol veriblər. Və eyni zamanda anlasınlar ki, ilahi ədalət var. Yəni, mən düşünürdüm və bugün də düşünürəm ki, o Qarabağdan olan, Şərqi Zəngəzirdə olan insanların, Xocalıdakı uşaqların ahnaləsi, qadınların ahnaləsi, yaşlıların ahnaləsi bir gün onları tutacaq. Yəni, burada əlbəttə Cənab Prezidentin apardığı siyasət, qətiyyət, prinsipiallıq, ordu quruculuğu, bizim xalqımızın birliyi, vətən övlatlarının qəhrəmanlığı çox böyük rol oynadı. Amma eyni zamanda bu döyüşlərdə Allah da bizləni idi. Yəni və burada həm də ilahi ədalətin bərpasını biz gördük. Sözün həqiqi mənasında Cənab Prezidentin liderliyi altında Ermənistan 200 illik işğalçılıq siyasətinə son qoyuldu. Təşəkkür edirik təsiratlarınızı, fikirlərinizi bizimlə bölüşdüyünüz üçün sizə minnətdarlığınızı bildiririk. Çox sağ olun deyirik. Belə, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, daha bir verilişimizin sonuna gəldik. Xatırladaq ki, studiyamızın bugünkü qonağı Milli Məclisin deputatı Ceyhun Məmmədov idi. Sağ olun, əziz tamaşaçılar. Gələn görüşlərə dək.